Ermənistan silahlı qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində gərginliyi artırmaq məqsədi ilə iri çaplı pulyomatlardan və qumbar atanlardan, snayper tüfənglərindən 60, 82 və 120 mm-lik minatanlardan və digər artilleriya qurğularından istifadə etməklə sutka ərzində atəşkəs rejimini 70 dəfə pozub. Müdafiə Nazirliyindən verilən xəbərə görə Ermənistanın Berd rayonunun Mosaskex kəndində yerləşən mövqelərindən Tovuz rayonunun Ağdam kəndində yerləşən mövqelərimiz atəşə tutulub. Ağdam rayonunun işğal altında olan Novruzlu, Mərzili, Xocavənd rayonunun Kurapatkino, Füzuli rayonunun Aşağı Veysəlli, Qaravənd, Qaraxanbəyli, Qorqan, Kürtlər, Horadiz, Cəbrayıl rayonunun Nüzgər kəndi yaxınlığında, həmçinin Göranboy, Tərtər və Xocavənd rayonları ərazilərindəki atsız yüksəklərdə yerləşən mövqelərindən də ordumuzun mövqeləri atəşə tutulub. Düşmən cavab atəşi ilə susdurulub, əməliyyat şəraiti bölmələrimizin tam nəzarət altındadır. Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuz istiqamətində iyulun 13-nə keçən gecə ərzində də gərginlik davam edib. Müdafiə Nazirliyindən verilən xəbərə görə artilleriya, minatan və tankların tətbiqi ilə gedən gecə döyüşlərində bölmələrimizin dəqiq atəşi ilə düşmənin dayaq məntəqəsi, artilleriya qurğuları, hərbi hissə ərazisindəki avtomobil texnikası və canlı qüvvəsi məhv edilib. Döyüşdə Azərbaycan ordusunun hərbi qulluqçusu baş leytenant Mahmudov Rəşad Rəşidoğlu şəhid olub. Müdafiə Nazirliyinin rəhbərliyi şəhidin ailəsinə başsağlığı verir və səbir diləyir. Allah rəhmət eləsin. Hazırda əməliyyat şəraiti qoşunlarımızın nəzarət altındadır. Düşmənə qarşı cəza tədbirləri həyata keçirilir. Düşmən tərəfi itkiləri barədə məlumatları gizlədir. Bugün səhər saatlarında atəş səsləri qismən səngiyib, lakin ara sıra silah səsləri eşidilir. Kənddə isə həyat öz axarında davam edir. Kənd sakinlərinin əhval ruhiyyəsi olduqca yüksəkdir. Demək olar ki, vəziyyət hal-hazırda əhali arasında, cəmat arasında əhval ruhiyyə yüksək səviyyədədir. Demək, ordumuz yəni, layiqli cavablarını verdi onların. Yəni, bu heç də bizim xalqımızın, kəndimizin əhalisini heç də narahat eləmədi. Çünki bu, artıq biz bunu təbii hal kimi qəbul eləmişik. Yəni, ordumuzda əhval ruh yüksəli yüksək səviyyədədir. Yəni, hamı da lazım olsa bu işə səfərbər olmuşuq. Hamı da əhval ruh yüksək səviyyədədir. Deyir, lazım olarsa, uşaqdan tutmuş böyüyə kimi hamımız əlimizə silah alıb vətənin müdafiəsini qalmağa hazırıq. Hal-hazırda da hər şey yaxşıdır. Yəni, bizim ordumuz düşmənin layiqli cavabını verdilər. Kənd cəmiyyətinin əhval ruh yüksəli yüksəkdir. Bu dəqiqə bütün canlılarımız, minlərlə canımız bu dəqiqə Ali Baş Komandanın döyüş əmrini gözləyirlər artıq. Belə ki, hər şey axını ilə gedir, hər şey normaldır. Sadəcə olaraq düşmən tərəfindən bizim ərazimiz, sərhədlərimiz pozulub. Onun da qarşısı cavabı 10 qatına yox, bəlkə də 100 qatına nətər lazımdırsa ordumuz verəcək. Əhalinin əhval ruhiyyəsi çox yaxşıdır. Hər bir kəs öz işindədir, hamısı kənd təsərrüfatı işindən məşğuldur əhalimiz. Ordumuz sağ olsun, hər bir öz düşmənin layiqli cavabını verir. Axşam biz rayon cavanlar, kəndin öz cavanları, əgər səfərbərlik olunarsa, cənab prezident əmir verirsə, buna tam hamısı ürəkdən hazırdır. Tovuz rayonunun Ağdam kəndi düşmənlə təmasda yerləşən ən yaxın kəndlərdən biridir və uzun illərdir kənd sakinləri düşmən mövqeləri ilə üz-üzə dayanıb.